Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısını alması məqsədilə Axsafa rayon polis şöbəsinin əməkdaşları koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlərə uyğun olaraq ictimai nəqliyyatda, taksi, avtobuslarda sürücülərin COVID-19 pasportunun olub-olmaması, tibbi maskalardan istifadə, sosial məsafənin qorunması qaydalarına diqqət yetiriblər. Keçirilən monitoring zamanı sürücü və sərnişinlərə sosial məsafənin gözlənilməsi, tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadənin vacibliyi yaxud düzgün istifadənin zəruriliyi barədə vətəndaşlara tövsiyələr verilir və bu qaydalara əməl etməyən şəxslər barəsində intizam tənbih tədbirləri tətbiq edilib. Daha sonra monitoring rayon ərazisindəki market və digər ticarət obyektlərində, eləcə də əhalinin sıx olduğu yerlərdə nəzarət profilaktiki davam etdirilib və polis əməkdaşları tədbirlərdə tənəffüs yollarını qoruyan fərdi qoruyucu vasitələrdən, yəni tibbi maskalardan istifadə etməyən şəxslərə mövcud sanitar epidemioloji tələbləri izah olunmaqla yanaşı COVID-19 pasportunu tələb olunan məkanlarda müştəri və işçi personallarının vaksinasiya olub-olunmamasını yoxlayıb. Araşdırmalar zamanı rayon ərazisində sanitar karantin qaydalarını pozan ona yaxın şəxs barəsində protokol tərtib edilib və onlar cərimə olunublar.